Vaginoplastika əməliyyatı nə zaman aparılır? Vaginoplastika əməliyyatı cinsi həzzin azalması, anorqazmiya zamanı və cinsi hissiyyat pozunluğu zamanı bütün xanımlarda rahat şəkildə aparıla bilər. Bizə ünvanlanan ən çox suallardan biri isə doğum əsnasında vaginoplastika əməliyyatını apara bilərikmi? Doğum əsnasında vaginoplastika əməliyyatının aparılması heç də uyğun bir dönəm sayılmır. Hamiləlik və doğum zamanı orqanizmdə baş verən fiziyoloji və hormonal dəyişikliklərlə əlaqədar olaraq uşaqlıq yolunun genişlənmə xarakteri, xüsusiyyəti dəyişir, daha çox genişlənə bilir. Və bu dönəmdə aparılan vaginoplastika əməliyyatının keyfiyyəti çox aşağı olur və həmçinin təhlükəsizlik baxımından heç uyğun bir dönəm deyildir. Doğum əsnasında aparılan vaginoplastika əməliyyatı zamanı çox saylı fəsadlarla üzləşə bilərik. Vaginoplastika əməliyyatının aparılması üçün ən uyğun, ən optimal dönəm isə qadın orqanizmində estrogenlərin yüksək səviyyəsi olan bir dönəmdir ki, bu da süd vermə dönəminin bitdiyi məqama təsadüf edir.